Keçən həftə onların onluğunda baş verənlər hər kəsi şoka saldı. Çünki illərin müğənniləri gerilədi, yeni oxuyan müğənnilər isə irəli keçdilər. Əlbəttə ki, bunların səbəbkarları siz fanatlarsınız. Diqqətli olun, görək bu dəfə nə olacaq. Ölkənin əsas onluğunda bu həftə Facebook-da yerləşən onlar fanpage-ına gələn səslərə uyğun kliplər bax belə sıralandı. Nömrə 10. Natəvan, sus. Nömrə 9. Samir Nigaranam. Əmirə Türk keçir, anam ara. Nömrə 8. Manana Payız. Sınatın havayı, gözü yaşlı bulurlar yıllar. Nömrə 7. Nigar Kəpənəklər. Kəpək kəpənəklər, mənim ürəyimdə, könlümdə. Nömrə 6. Xəyyam 24 saat. 24 saat içində. Nömrə 5. Zülfiyə, sən Azərbaycanlısan. Sən Azərbaycanlısan, xalqının evladı. İsmini qazanmısan, millətin ilhamı. Nömrə 4. Lətifə, məhkəmə. Geciktim, hər saat sən olduğuna çox geciktim. Nömrə 3. Sevda unut. Sat, değersiz ruhunu sat. Saxta sevgi sən yarat. Rüya olmasan azalat. Nömrə 2. Ayan telefonum susu. Tez zəngləşərdik, tez bölüşərdik. Təmiz eşqimizlə səhərə kimi səninlə. Və nömrə 1. Rüya mənəm. Səni görəndə bayram eyləyəm. Sənin həsrətinə dosanda mənəm.